Xahiş edirəm, bu sahibkarın hər ay 20 min manat dövlətə vergi ödəyən bir sahibkarın pulunun, əmlakının ələ keçirilməsinə, dələduzluq yolla mənimsənilməsinə yol verməyəsiniz. Qarşısını alasınız. Kanal 21-in hüquq şöbəsinin müdiri Əzami Mamedov etibarnamə əsasında hüquqlarını müdafiə etdiyi Əvəz Atakişiyevin dələduzluq yolu ilə aldadıldığını bildirir. Onun sözlərinə görə, Bərdə rayonunda vaxtilə su artezyan idarəsində müdir vəzifəsində çalışmış Atamoğlan Babayev tərəfindən etibarından sui-istifadə olunaraq 500 min manat dəyərində yanacaq götürülüb və mənimsənilib. Əzami Mamedov qeyd edir ki, faktla bağlı iş Yevlax rayon prokurorluğunda qeyri-obyektiv şəkildə araşdırılır. O Kanal 21 vasitəsilə ölkə başçısı cənab prezident İlham Əliyevdən və baş prokuror Kamran Əliyevdən məsələnin ədalətli araşdırılmasını və köməklik göstərilməsini xahiş edir. Ətraflı Əzami Mamedovun öz dilindən dinləyək. Mən Mamedov Əzami Yunusoğlu, Bərdə rayon Qaradalı kəndində yaşayıram. Bu gün etibarnamə üzrə sahələrin nümayəndəsi olduğum Atakişiyev Əvəz Məcidoğlunun başına gələn olaylardan Yevlax rayon prokurorluğu tərəfindən cinayət işinin gizlədilərək örtbasdır edilməsinə cəhd edilməsindəndir. Belə ki, Əvəz Atakişiyev keçmiş Bərdə rayonunda su artizan idarəsinin müdürü işləmiş Atamoğlan, Atamoğlan Babayev, Alladara bu kişilər sahibkardır. 500 min manatdan yuxarı dəyərində olan yanacaq götürmüş. Hər dəfə bu ay, o ay verəcəm bəhanəsi ilə qalmışdı. Axırda bu barədə ərizə verdik. Bərdə rayon polis şöbəsinə sağ olsun. Bərdə rayon polis şöbəsi dərhal cinayət işi başladı. Atamoğlanı məsuliyyətə cəlb etmək istədilər. Bundan sonra Atamoğlan yalvar yapış elədi. Bir 20 min ödəniş elədi ki, gerisini də gətirirəm. Atamoğlan üz tutdu baş prokurorluğa. Baş prokurorluqda özünə məxsus Yevlax rayon prokurorluğunun əlaqəsi olan şəxslə yanına getdi. Orada ərizə verdi, güya ki, Bərdə rayonu qərəzlidir. Polisi də, prokurorluğu da, başçısı da hamısı Atamoğlanla qərəzlidir. Ona görə alınıb iş Yevlax rayonuna verilsin. Çox təəssüf ki, Yevlax rayonunda da işə baxanlar Atamoğlanla münasibətdə olan adamdır, ailəvi dostluq elədikləri adamdır və Yevlax rayon prokurorluğu Laçın rayon prokurorluğu işləyəndə Ağcabədidə olanda Atamoğlanla yaxın münasibətdə olubdur. Hətta Əvəz müəllim öz getdi Sumqayıt şəhərində hörmətli Kamran müəllim sizin qəbulunuza orada Atamoğlanı dəstəkləyən və o işi alıb ora yedirtdirən imkan vermədi ki, orada Əvəz müəllim sizin qəbulunuza girsin. Elə oldu da. Elə oldu. Bundan sonra Əvəz müəllim əlacı kəsildi, qayıtdı, gəldi. Yenə də heç nə dəyişmir, hər iş örtbasdır edilib. Hörmətli Kamran müəllim, onu diqqətimdə çatmaq istəyirəm ki, bəli bu var, bəzi rayonlarda da var. Yevlax rayon prokurorluğu, baş prokurorluğu da yəqin kuratorla mı kimlənsə əlaqəyə girərək bu olayları çıxardır. Sahibkarın 500 min manat yanacaq, aldığı yanacağı mənimsəməyə şərait yaradılır və ələ keçirirlər, dələduzluq yolu ilə. Təəssüf hər ayda bu sahibkar 20 min manatdan artıq vergi verir. Görəsən Atamoğlan nə verir? Buna niyə hüquqi qiymət verən yoxdur. Deməli bircə fikir var. Sahibkarın böyrünün dalına basıb onu müflis elətmək, ta ki Atamoğlanla Yevlax prokurorunun canı sağ olsun. Beləmi? Olmaz. Hörmətli Kamran müəllim, mən sizin humanistliyinizə, gözəl insanlığınıza, obyektivliyinizə inanıram. Əminəm ki, Yevlaxda baş verən bu olaylardan sizin məlumatınız yoxdur. Üzümü tutaraq sizə və hörmətli prezidentimizə İlham Əliyev cənablarına xahiş edirəm ki, Yevlax rayon prokurorluğunda olan Atakişiyev Əvəzin şikayəti ilə bağlı material Yevlaxdan alınsın. Hansı rayona verirsən ver, qadan alım Yevlağa vermə. Yevlax rayon prokurorluğu bu işdə xüsusi Atamoğlanla yaxın münasibət olduğuna görə əlaqəsi var. Müstəntiq kimdir ki? Bunu mən yaxşı bilirəm ki, istintaqa prokuratura nəzarət eləyir. Müstəntiq kişi hazırlayıb gətirir, bir pul qoyub qəbul eləmir. Niyə qəbul eləmir? Çünki maraqlıdır. Yevlax prokurorluğu işin nəticəsi ilə maraqlıdır. Atamoğlana dəqiq söz verib ki, narahat olma, səni bu cinayət işindən azad eləyəcəm. Qardaş, sahibkarın əmlakı mənimsənilib. Dələduzluq yolla etibardan sui-istifadə edib ələ keçirilib. Həmin ona da Əvəz müəllimə də kömək eləyən, söz verən ki, narahat olma, ver, ver deyən adam da var. Heç onu məsuliyyətə cəlb eləməyiblər. 6 aydır nə iş görürlər? Necə oldu ki, Bərdə rayonunda bir ayın içərisində cinayət işi başlandı. Onun çıxardırdılar ki, sanksiya məsuliyyətə cəlb olunsun. Amma iş dərhal dəyişdi baş prokurorluğun vasitəsilə, baş prokurorluğun əməkdaşlarının vasitəsilə. Dəyişdi, Yevlağa gedəndən sonra batildə qaldı. Bir daha ümidvaram ki, hörmətli prezidentimizin etimad edib, böyük etimat göstərdiyim Kamran müəllim, baş prokurorumuz kimi bu olayları nəzarətinə götürür. 16-sı qəbul keçirəsiniz, hörmətli Kamran müəllim. Həmin qəbulda, yəni Şirvan şəhərində Əvəz müəllimi qəbul edəcəksiniz və yaxud baş prokurorun özünə qəbul, şəxsən özünüz qəbul edib Yevlaxda baş verən olayların obyektiv qanuni həllinə köməkdarlıq edəcəksiniz. Ümidimiz sizə və ölkəmizin prezidentinədir. Xahiş edirəm, bu sahibkarın hər ay 20 min manat dövlətə vergi ödəyən bir sahibkarın bunun əmlakının ələ keçirilməsinə, dələduzluq yolla mənimsənilməsinə yol verməyəsiniz, qarşısını alasın. Yevlax prokurorluğunda bir soruşasınız görək bunu 6 aydır nəyə saxlayır? Ölünün az qaldı ili çıxar. Bunu qısa 6 ay ilin çıxartmağa saxlayır. Yoxsa atama olana verdiyi sözü. Ümidvaram ki bu işlərə son qoyulacaq. Hörmətli Kamran müəllim öz sözü deyib, Əvəz müəllimi qəbul eləyəcək, aydınlıq gətiriləcək. Sonda Kanal 21 olaraq onu da bildirək ki, səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Kanal olaraq ictimailəşdirmək bizim işimizdir, tədbir görmək və ümid isə aidiyyəti qurumlara və Allaha qalır.